Hər birinizin evində təbii yanar qaz var. Neçə illərdir ki, təbii qazın təzyiqinin aşağı olması, çirkli olması barədə həyəcan təbili çalırıq və bunu hər bir Azərbaycan ailəsi öz evində yaşamaqdadır. Minlərlə insan bununla bağlı narazılığını bildirir, nifrətini biruzə verir və insanları və bu günahkarları linç etmək iddiasını ortaya qoyur. Heç bir nəticə yoxdur. Bir misal deyim sizə, hətta yaşadığım Novxanı bağ massivində, qızmar yay günündə 35 dərəcə çöldə isti və biz soyuq sudan istifadə etmək məcburiyyətində qalırdıq. Və bu məsələ Azəri Qazın rəhbərliyinin də nəzərinə çatdırılıb, bununla bağlı baş nazirə müraciət də etmişdim və mənim həyətimə yüzlərlə insan gəlirdi ki, bu məsələ həll olunsun. Amma bu məsələ həll olmadı. Və buradan belə bir sual meydana çıxır. Qaz idarəsinin rəhbərliyini həyata keçirən Əkbər Hacıyevin, onun müavinlərinin, SOKAR rəhbərliyinin və Azərbaycanın yüksək çinli məmurlarının da evində qazın təzyiqi yoxdurmu? İşıqları tez-tez sönürmü? Onlar da tozlu palçıqlı yollarla evlərinə gedirlərmi? Əgər xalqa özlərinə rəva gördüklərini görmürlərsə, xalq da onlardan razı qala bilməz. Bu məsələni belə qoymaq niyyətində deyilik, bununla bağlı təzyiqimizi qaldıracaq və sizlərdən də bu məsələdə daha fəal vətəndaş aktivliyi göstərməyi xahiş edirəm.